Azərbaycanda adamın olmadan işə düzəlmək mümkün deyil deyirsinizsə, bu video sizə görə deyil, vaxt itirirsiniz. Bu video uğura inanaraq baxıb, öyrənib elə bugün tətbiq edəcək və həqiqətən də uğur qazanacaq insanlar üçündür. Hal-hazırda da izləməyə davam etdiyinizə görə sizlər üçün. Videoda sizlərlə birlikdə peşəkar CV-ni addım-addım necə hazırlaya bilərik onları öyrənmiş olacaq. Və ümid edirəm ki, artıq internetdən hazır Word şablonlarını işləyib doldurmaq kimi səhvləri bir daha təkrarlamağa gərək qalmayacaq. Hal-hazırda insanların işə olan tələbatı kifayət qədər çox olduğundan müəssisələrə gün ərzində yüzlərlə CV göndərilir. Üstəlik bizdə insanlar daha çox vakansiya zamanı CV göndərdiyinə görə bu sayın nə qədər böyük olduğunu təxmin edə bilərik. Yaxşı CV niyə göndərilir? Məlum məsələdir, işə qəbul olunmaq üçün. Bəs işə qəbul olunmaq üçün nə etməliyik? Elə bir şey etməliyik ki, yüzlərlə CV arasından bizim CV-mizə baxılsın ki, müsahibəyə dəvət ala bilək. İndi əsas sual budur. Yüzlərlə CV arasından niyə bizim CV-mizə baxılmalıdır? Bizim adamımız var deyə? Yox təbii ki. Bizim CV-miz daha əvvəl gördükləri şablon CV-lərdən tamamən fərqlənir, diqqət çəkir, göz qamaşdırır deyə. İnanın ki, göndərdiyiniz adi CV-lərlə müsahibəyə dəvət olmaq şansınız varsa, peşəkar CV forması ilə 10 qat daha çox var. Təsəvvür edin ki, ortalama bir CV-nin gözdən keçirilmə müddəti 5-6 saniyədir. Əgər diqqət cəlb etmirsə, çox vaxt məlumatlarımıza baxılmır belə. Ona görə də nə etməliyik? Mütləq bu videodakı kimi deyilənləri addım-addım izləməliyik. Unutmayın, görünüşə görə qarşılamağa dəvət etmələri də bizdən asılıdır, ağlımıza görə yola salmaları da. Hazırlıqsa başlayaq. Görək ən sadə bir şəkildə professional CV-ni necə hazırlaya bilərik. Deməli, bizə bir PowerPoint proqramı lazımdır. Normalda bu işi Word proqramı ilə də yerinə yetirə bilərik. Amma Word proqramında mətin qutuları əlavə eləyərkən hədsiz dərəcədə donmalar olduğuna görə PowerPoint qısa vaxt ərzində maksimum nəticəyə gəlib çıxmağımız üçün daha məsləhətdir. İndi PowerPoint proqramını açarkən bizi belə bir ağ vərəq qarşılayacaq. İndi bu ağ vərəqi mütləq düzləndirməliyik ki, normal A4 vərəqi formasında olsun, düzləndirmək üçün də və yaxud da A4 vərəqi formasına salmağımız üçün də. Bu design length başlığına gəlirik. Orada belə bir slaydımızın ölçüləri deyilən bir əmr var. Onu tapırıq. Parametrlərindən səhifəmizin. Görürsün, A4-ü seçib və şaqli formada yerləşdirib təsdiqləyirik. Bundan sonra vərəqimiz çevrilir. Ondan sonra gəlirik bu mətin qutularını silirik ki, mane olmasınlar bizə. Rahat bir şəkildə sıfırdan başlayırıq. Ağ vərəqdə görəcəyimiz işləri tamamlamağa. Yox, əgər bir də sıfırdan istəmirsinizsə, hər bir şeyi tənzimləmək, ona görə mən birbaşa ilə vaxt itirməyək deyə həm də hazırladığım professional CV forması üzərində hər bir şeyi izah eləyəcəm. Addım-addım elə bu CV-yə baxaraq hər bir şeyi öyrənmiş olacaqsınız. Və onu da qeyd edeyim ki, bu CV formasını videonun açıqlamaları hissəsində yerləşdirmiş olacam. Sadəcə linkə klik eləyərək PowerPoint faylına yükləyəcəksiniz üzərində istədiyiniz dəyişikliyi. Yerinə yetirdikdən sonra peşkar CV formanıza çatmış olacaqsınız. Yox, mən tənbəl insanam deyirsinizsə, onda artıq nə inirsiniz? Yəni, götürürsünüz bir-bir, orada öz dizayninizdən əlavə. Sadəcə, fayl yükləyəndən sonra buradakı şeyləri, yəni bölmələri filan hamısını özünüzdə uyğun dəyişdirirsiniz. Yəni, hazır CV formasını əldə eləmiş olursunuz. Yox, mən hədsiz dərəcədə tənbəl biriyəm deyirsinizsə, bunu da eləmək istəmirəm deyirsinizsə, sadəcə videonun aşağısına ya plus, ya hansısa bir rəy yazırsınız. Rəy yazanlar arasından 50 nəfər həqiqətən ehtiyacı olan şəxs seçmiş olacam və onlara pulsuz olaraq, ödənişsiz olaraq, yəni sizlərə ödənişsiz olaraq CV formasını özüm hazırlamış olacam. Bəs 51-ci şəxs olsanız nə olacaq? Təbii ki, ödənişli olmayacaq. Addım-addım. Bu videonu izləyəndən sonra inanın ki, heç bir çətinliyiniz olmayacaq. Rahat bir şəkildə özünüz hazırlamış olacaqsınız. Və videonu izləyəndən sonra çalışın, yəni siz də bacarınız qədər daha çox insana öyrədin ki, yəni hər kəsin məlumatı olsun ki, bundan sonra artıq kimsə məlumatsız bir şəkildə, yəni Word proqramında olan hər hansısa bir cədvəlin içərisini doldurub, qeyri-peşkar bir CV forması hazırlamağa çalışmasın. Yəni düşünməyin ki, öyrətdiklərinizi, yəni başqalarını öyrətsəz, onlar da bilmiş olar, artıq sizə zərərdir bu. Elə bir şeyi düşüncəni atırıq beynimizdən, bilik paylaşdıqca çoxalar, ona görə də maksimum dərəcədə bir-birimizi öyrətməliyik. Hətta bu videonun hazırlanma məqsədi bizim normalda DIA Politologlar Klubu ilə təlimimiz keçirilməli idi. Sadəcə karantin müddətinə görə keçirə bilmədik. Ona görə də DIA Politologlar Klubunun üzvlərinə peşkar CV forması necə hazırlanır? Bununla bağlı bir video hazırlamalıydım. Mən də düşündüm ki, nəyə görə bundan hər kəs yararlanmasın. Ona görə də hal-hazırda bu videonu sizlər üçün də paylaşıram ki, hər birimiz yararlanmış olaq.
Deməli, başlayıram, ən birinci nələrə fikir verməlisiniz? Mütləq, ən birinci CV-nizi, yazacağınız dili seçməlisiniz və beyninizdə bu strukturu, nəyin harda olacağını qurmalısınız. Bu, rus dildə ola bilər, ingilis dildə, Azərbaycan dildə. Mən üstünlüyü Azərbaycan dilinə verib, elə hər kəsə ortaq olsun deyə Azərbaycan dilində hazırlayacağım. Amma siz sırf istəyirsinizsə ki, konkret daha belə yaxşı, tam peşkar səviyyədə olsun, yəni tam diqqət cəlb eləsin, onda artıq ingilis dilinə üstünlük verilirdi. İngilis dilindən istifadə eləməyiniz sizin üçün daha yararlı olmuş olar. Bunu da bildik, artıq başlayırıq yavaş-yavaş bu CV-mizi hazırlamağa. Və maksimum dərəcədə sürətli danışacağım. Vaxtımız çox getməsin deyə, hər kəs izləyə bilsin deyə videonu. Yox, əgər bu videoda olanlar sizi tam vəziyyətdə öyrətmirsə, sizin ağınızda suallar qoyursa, suallarınızı rəylərə yazarsınız. Hətta bu da kifayət deyilsə, qeyd edərsiniz, mən daha geniş formada olan izahını da yükləmiş olaram. Gəldim, indi dili seçdik, Azərbaycan dili məlum məsələdir. Sonra nə edəcəksiniz? Yazı yazmalısınız. Yazı yazmaq üçün nə edə bilərsiniz? Görürsünüz buradakı mətin qutularını. Hardan əlavə edirik? Insert adlanan, görürsünüz, əlavə edirik dedim. Insert adlanan lent başlığımız var. Gəlirik bu lent başlığına, sadəcə burada mətin qutusunu götürürük. Baxın, belə bir plus işarəsi olur toxunduqda. İstədiyimiz formanı saxlayan kimi əlimizi. Görürsünüz, həmin o mətin qutusu yaranmış olur. Ondan sonra içərisində yazı yazırıq. Bu yazının artıq şriftinin ölçüsünü filan böyütmək, kiçiltmək home lent başlığımızdan həyata keçirilir. Qalınlaşdırarsınız, sağa əyərsiniz, altından xətt çəkərsiniz, şriftini böyüdərsiniz, kiçildərsiniz, bunlar sizdən asılıdır. Geri qaytarma əməliyyatını həyata keçirmək istəyirsinizsə, Ctrl-Z və yaxud da görürsünüz, buradakı düymədən istifadə edib dəyişiklikləri geri qaytara bilərsiniz. Və yaxud da silmək istəyirsinizsə, sadəcə götürüb seçdikdən sonra Delete və yaxud da Backspace düyməsinə klik edərsiniz, silinib gedər, onlar bitər. Oldu. İndi bu mətin qutularını əlavə elədiniz. İstənilən yerə yazdınız. Bunlar daha çox sizdən asılıdır. İndi əsas məsələ bu mətin qutularının içərisində olan yazı şriftinizdir. Normalda çoxumuzun xəbərimiz yoxdur. Bu Arial adlanan bu şrift formamız əslində Helvetica'nın qeyri-professional, lisenziyasız formasıdır. Yəni normalda gündəlik olaraq əslində kafelərdə, restoranlarda, hətta şəbəkələrdə gördüyümüz yazı forması əslində əksəriyyəti Helvetica-dır oldu. Yəni, professional şrift forması budur. Bununla yazmağınızı məsləhət görürəm. Təbii ki, CV üçün mütləq bu olmalı deyilən bir şey yoxdur. Sadəcə sizin üçün qəşə olar ki, yəni görünüş baxımından da böyük bir üstünlük əldə eləyəsiniz. Onu görürsünüz, mən adımı soyadımı tez gəlirəm. Bu formadan xoşuma gəlir deyə bu formada tənzimləyirəm. Adımı soyadımı da dəyişib o formada olur. Sonra görürsünüz, buradakı bölmələr filan. Məcbur deyilsiniz ki, bir buradakı kimi olsun, istədiyiniz formada tənzimləyə bilərsiniz. Məsələn, proqram biliklərindən sonra özünüz üçün əlavə edə bilərsiniz sertifikatlar, könüllülük proqramları, əlavə nələr istəyirsə artıra bilərsiniz. Hətta baxın, maraq dairələri yazmışam burada. Mən sadəcə kitab oxumaq yazmışam. Siz istəsəz bu kitab oxumağın yanında fərqlilik yaradıb, məsələn, fəlsəfi janr və yaxud da şəxsi inkişaf kitabları filan və s. qeyd edə bilərsiniz. Yəni, buna görə heç bir şəkildə narahat olmayın. Elə bir standart yoxdur ki, bunların ardıcılığı mütləq filan şey birinci gəlməlidir, burada filan şey yazılmaz. Belə şeylər yoxdur. Ona görə rahat olun. Bəs nə mütləq, yəni hansısa bir qayda ilə yazılmalıdır? Görürsünüz, buradakı təhsillə iş təcrübəsinin aşağısındakılar. Nə mənada o da? Çox geniş formada fərqlik yoxdur burada da, qeyri-adi şeylər yoxdur. Əsas fikir verməli olduğunuz şey odur ki, məsələn, normalda mən 2012-2016-cı illər arasında İqtisad Universitetində təhsil almışam. Düzdür? Magistraturaya həmin o 2016-dan sonra, magistr sonradan gəlir axı, bakalavrdan sonra olur axı, 2016-2018-ci illərdə daxil olub həmin illərdə təhsil bitirmişəm. Nə ən sonuncu nə oldu? Magistr pilləsi oldu. Düzdür, ona görə ən sonuncu, ən yeni olanı yuxarıda yazmalısınız. Eyni şəkildə iş təcrübəsində də. Ən son başladığım Görs Politologlar Klubunda təlimdir, düzdür. Ona görə bunun 2019-da ən sonuncu buna başlamışam deyə yuxarıda qeyd eləmişəm. Amma yoxsa köhnə fəaliyyətlərimi harada yazacağım, aşağıda yazacağım. Bundan başqa artıq buradakı məlumatları belə, görürsə mənim dərs dediyim fənlər filan istəsəm, hətta tutaq ki, məntiqlə bağlı geniş məlumatlar yazaram qarşısında filan. Bunlar sizdən asılı olan şeylərdir. Onları öz zövqünüzə görə istənilən şəkildə bəzəyə bilərsiniz. Bu məlumatların hədsiz dərəcədə çox olmağını da, yəni qərarlaşdırmayın, yəni biraz qısa tutmağa çalışın ki, hədsiz dərəcədə xırda-xırda yazılar dolub daşmasın oralarda. Sonra rəng seçimi. Rəng seçimi çox önəmli bir şeydir. Normalda ilk dəfədən insan başlayanda hədsiz dərəcədə qaza gəlir. Başlayır, mənim özümdə olan bir şeydir, ona görə qeyd edirəm sizin üçün. Yəni bütün rənglərdən demək olar hər şeydə istifadə edirdim.
Amma öyrənəndən sonra görürük ki, ən böyük gözəllik nə olur bunlarda? Sadəlik olur. Ona görə də bacardığınız qədər sadə bir vəziyyətdə saxlamağa çalışmalısınız. Bir də sürətli bir şəkildə işləmək istəyirsinizsə, bu mətnlər var. Tutaq ki, burada siz bu CV-nin üzərində işləyirsiniz, amma sertifikatlarınızı yazmaq istəyirsiniz. Yoxdur bundan bağlı bir mətn qutusu. Onda sadəcə baxın, kontrol düyməsinə klik edirsiniz və mausun sol düyməsindən tutursunuz bu mətn qutusunu. Və tutub çəkirsiniz və buraxmırsınız ha kontrolu. Birinci mausun sol düyməsini buraxacaqsınız, sonra kontrolu. Görürsünüz, mausun sol düyməsini buraxdım, sonra kontrolu, kopyası yarandı. Yoxsa kopyası yaranmayacaq. Ondan sonra tutaq ki, burada qəşəng yazacaqsınız sertifikatlarım içərisində. Rahat bir şəkildə bu da gəlib düşmüş olacaq. Oldu. İstədiyiniz formada bunu da tənzimləyə bilərsiniz. Qaldı yalnız bizdə fiqur və şəkil məsələsi. Onları da qısa danışıram. Yavaş-yavaş yekunlaşdırmış oluruq ki, videonun dəqiqəsi də uzanmasın. İndi bu fiquru necə əlavə edirik? Insert hissəsindən. Görürsünüz buradan. Fiquru gəldim. Seçdim shape hissəsindən. Əlavə elədim. Əlavə eləyən kimi əlavə eləyən tip başlığı açılmış olacaq. Buradan rəngini də tənzimləyə bilərsiniz. Görürsünüz, istədiyiniz rəngi seçərsiniz, hətta buradan öz göz zövqünüzə görə də rəngi seçəndən sonra solğunluğunu filan da tənzimləyib seçə bilərsiniz. İndi bunu seçəndən sonra yazılar sanki bunun arxasında qalır deyə düşünürsünüzsə, sadəcə baxın burada elə. Həmin o fiqurun özünün lent başlığından send to back, backward var. Ona klik edən kimi bu daha arxada olacaq, yazılar önündə qalacaq bunun. Oldu, hətta bu fiqurun kənar xəttləri, outline filan biraz buralarda özünüzə əziyyət versəz, həqiqətən də tam məntiqini başa düşmüş olacaqsınız. Bu artıq sırf PowerPoint proqramı dərsindən bağlıdır deyə. Bununla bağlı geniş danışmayacağım. Əgər bunlarla da bağlı probleminiz varsa, təbii ki, müraciət edəcəksiniz. Tam ödənişsiz formada maksimum dərəcədə mən sizə kömək eləməyə çalışmış olacağım. Şəkli filan necə əlavə edirik? Qısa bundan danışım. Məsələn, mənim bu şəklimin yerinə öz şəklinizi əlavə eləmək istəyirsinizsə, üzərinə sadəcə vuracaqsınız. Şəkil formatı deyilən bir şey var burada. Lent başlığımız açılacaq. Gəlsə bu hissədən görürsünüz, from a file. Buna klik edəndən sonra tutaq ki, logo ilə əvəzləyirəm. Insert əvəzlədim. Tez anında görürsünüz, gəldi. Logo bu yeri almış oldu. Bu logonun da formasını dəyişmək istəyirsinizsə, hətta baxın, siz öz şəklinizi əlavə edəndə o məndəki kimi yumru olmayıbsa, düzbucaqlı olubsa, onu belə görürsünüz, hazır cəld stillər var burada. Buradan da müxtəlif formalarda tənzimləyə bilirsiniz. Oldu. Xoşunuza gəlməzsə tez Ctrl-Z-dən istifadə edib və yaxud da buradakı bu düymədən istifadə edib geri qaytaracaqsınız, olacaq bitəcək. Şəkil əlavə eləməyi də bildik. Qaldı bir dənə sadəcə buradan logo filan əlavə eləmək. Logo filan əlavə eləmək istəyirsinizsə, sadəcə internetdə PNG yazırsınız. Məsəl üçün, öz universitetiniz, tutaq ki, İqtisad Universitetisə yazın İqtisad Universiteti Unique PNG. Şəffaf formada şəkillər çıxacaq bunların. O şəkilləri əlavə eləmək üçün də sadəcə insertə gəlirik. Yəni sürüşdürüb ata da bilərsiniz və yaxud da proqram daxilindən istəyirsinizsə insertə gəlib görürsünüz, buradakı Pixar hissəsindən bir dənə Pixar from fail eləyib, məsələn, görürsünüz, Lightroom piktoqramı əlavə eləyirəm. Görəm ki, böyük bir səviyyədə əlavə olmuş oldu. Gəlirəm, onda bunun sol küncündən, görürsünüz, sıxıram bu şəkli. Ki, gətirib bunu bu loqoların yanında boşluğa yerləşdirə bilim. Çünki burada fikir verirsə, Lightroom CC proqramımın piktoqramını yerləşdirməmişəm. Çox bilmiş ki, eləyib, sizə izah edəmək üçün. Bunu gözləmişəm burada. Tam Photoshop formasında olmağı üçün görürsünüz, onunla müqayisə edirəm, yanımda saxlayıb. Sonra gətirib yerləşdirirəm bura, olur, bitir. Oldu. Görürsünüz, Lightroom proqramını da rahat bir şəkildə bura yerləşdirəndən sonra hər şey hazırdır. Oldu. Ölçüləri filan rahat bir şəkildə tənzimləyə bilərsiniz. Olduqca rahat proqramda PowerPoint proqramı, yəni bu şəkildə işləri görməyimizsin. Amma Word-də olsaydı bu həqiqətən sizin üçün zülüm olmuş olacaqdı. Deməli, bundan bağlı məlumatlar bitdikdən sonra son olaraq nə etməliyik? Sadəcə gəlirik bu hissədən, görs fayl hissəsindən save as və save as-dən sonra artıq bir dənə gəlirik. Buradan istədiyimiz yeri də seçə bilərik təbii ki, faylımızı yerləşdirmək üçün PDF-ə klik eləyib exporta vurandan sonra PDF faylımız hazır olmuş olur və PDF formada artıq istənilən yerə göndərə bilərsiniz. Gördüyünüz kimi professional peşkar CV formamız hal-hazırda hazır formada qarşınızdadır. Və son olaraq bu videodan sonra hər kəs elə bu formada hazırlayacaq, şablon olacaq deyə düşünməyin. Siz də öyrənin və başqalarına da öyrətməyə davam edin. Bilik paylaşdıqca çoxalar. Biz yardım etdikcə daha da çoxu bizi qarşılayar. Biz müəllimimizdən bunları öyrəndik. Bir qapını döymədən bir şeyin özlüyündən olmağını gözləməyin. Dünyada bunu sizin yerinizə edəcək çox sayda insan var. Ford deyirdi ki, insanlardan nə etməli olduğumu soruşsaydım, daha sürətli qaçan at istəyərdilər. Amma mən avtomobili icad etdim. İnsanlar nə gərək var idi ki?
Onsuz avtomobil gəldi gedərdi, bizə atlar qalacaq deyirdilər. İndi professional seviyyənə gərək var ki deməyin, hazır vaxtınız varkən yastığınızın altında olsun, yoxsa gərəkdiyi zaman biraz gec ola bilər. Videonun həqiqətən də faydalı olduğunu düşünürsünüzsə, daha çox insanın faydalanmaq üçün bəyənib, abunə olub paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.